Balakhanı yolun, yolunda deməli Binəqədən Balakhanıya gedəndə birinci asfaltlanmışdır. Bir neçə dəfə də bizim tərəfdən müraciət olmuşdur ekologiyaya. Nəyəsə baxılır ki, bir tədbir görülmür, ya da ki cib güdürlər. Belə əksi təqdirdə olsaydı bu ikinci dəfə belə havanı zəhərləməzdi. Asfalt sabahdır. Binəqədən Balakhanıya gedəndə birinci asfalt sabahdır. Bu da biabırçılıq. Bu da tüstülüyor. Bunu da demiştim ekolojiye. Valla bu da tüstülüyor. İndi kime inanasan, hansı kuruma müraciət eləyəsən, bak bilmirsən. Bu da ekolojiye.